Azərbaycan televiziyasının aparıcısı diktor, Azərbaycan Respublikasının xalq artisti Rafiq Hüseynov Almaniyada dünyasını dəyişib. Bu barədə xalq artistinin həyat yoldaşı Səbinə Hüseynova məlumat verib. O bildirib ki, Rafiq Hüseynov müalicə aldığı Düsseldorf şəhərindəki klinikada vəfat edib. Stat, həkimlər əllərindən gələni etdilər, amma həyata qaytarmaq mümkün olmadı. Oktyabrın 26-sında dünyasını dəyişdi. Mən dövlət qurumlarından xahiş etdim ki, heç kimə deməsinlər. Çünki qızım bu xəbəri mətbuatdan oxusaydı, ona çətin olacaqdı. İlk sizə deyirəm, indi yaya bilərsiniz. Artıq qızımı psixoloji cəhətdən hazırlamışam. Heç nə danışa bilmədim Rafiqlə. Səsimi eşidirdi, gözünü açırdı, amma danışa bilmirdi. Komaya düşən kimi ürəyə dayandı. Həkimlər dedilər ki, ağciyərin funksiyasını bərpa etmək mümkün olmadı. Statın sonu. Səbinə Hüseynova əlavə edib ki, Rafiq Hüseynovun cənazəsi 2 günə Bakıya gətiriləcək. Almaniyadakı konsulluğumuz bu işlə məşğuldur. Hər şey dövlət tərəfindən yüksək səviyyədə təşkil olunacaq. Allah rəhmət eləsin.